Salam dəyərli dostlar, əziz izləyicilər. Hər birinizi xoş gördük. Bu gün bizim ölkəmizdə çərşənbədir. Bilirəm vəziyyət çox çətindir. Bayramlıq halımız, əhvalımız yoxdur, amma burada bayramın da heç bir günahı yoxdur. Mən bu münasibətlə hər birinizi təbrik edirəm. Firavanlıq arz edirəm. Ocağınıza, ailənizə xoş günlər diləyirəm. Və bu bayram üçün münasib olmasa da bu gün qorxu barədə danışmaq istəyirəm. Sahib bəy, xoş gördük. Bizi Axşamın eşidə xeyir bəy. bilirsənmi? Aha. Eşidən, eşidənlərin hamısı salam edirəm. İzləyənlərə də mən Sahib bəyi təqdim edeyim. Sahib bəy müəllimdir, fizika, riyaziyyat müəllimidir, xalq hərəkatında iştirak edib, Qarabağ savaşı görmüş və bu gün də mübarizəsini davam elətdirən bir əqidə adamdır. Eyni zamanda etiraz eləməsə mən onu dindar kimi də təqdim eləyə bilərəm. Yəni dini dəyərlər onun üçün önəmlidir. Mən istəyərdim bu günlərə niyyətimiz var Sahib bəylə. Akademik janrda yox təbii ki. Öz bildiyimiz, dərk elədiyimiz səviyyədə qorxunun Azərbaycan cəmiyyətində bizim həyatımızdakı rolu barədə danışaq. Fikirlərimizi sizlə bölüşək və eyni zamanda şərhlərə siz də öz fikirlərinizi əlavə eləyə bilərsiniz. Mən qısa bir müqəddimə vermək istəyirəm qorxu barədə. Mən ixtisasca bioloqam, ona görə bioloqların da sözü mənim üçün əhəmiyyətlidir. Biz öyrənmişdik ki, böyük Rus fizioloqu Sechenov beynin fəaliyyətini öyrənib və beynin fəaliyyətini öyrənərkən ali sinir fəaliyyəti barəsində bir anlayış ortaya gətirmişdi ki, birinci siqnal sistemi, ikinci siqnal sistemi. Birinci siqnal sisteminə nə aid idi? Bizim canlıların çoxalması, qidalanması və özünü qoruması. Yəni bizim insanların, heyvanların hansı mühitdə böyüməsindən, inkişaf eləməsindən asılı olmayaraq anadan gəlmə onda birinci siqnal sistemi olur. Bu birinci siqnal sistemi də daxilində üç komponenti birləşdirir. Çoxalma, yəni insan harda, hansı mühitdə böyüyür, yetişir, çoxalma bir funksiyası var. Qidalanma funksiyası var. Aldığı tərbiyədən, təhsildən asılı olmayaraq meşədə də böyüsə insan qidalanmaq istəyər. Bir də ki, özünü müdafiə və o özünü müdafiə də qorxu komponentini əhatə eləyir. Yəni qorxmaq bizə fitrətən verilmiş bir şeydir. Amma onun biz hesab edirik ki, bizim cəmiyyətdə norması həddən aşıb, çoxalıb. İnsanlar hətta lazımsız şeylərdən qorxurlar və indi mənim sualım Sahib bəyə bu barədə olacaq. Xüsusən onun dini dəyərlərə daha çox önəm verdiyinə görə soruşmaq istəyirəm ki, Sahib bəy, biz tez-tez Azərbaycanda belə bir fikir eşidirik ki, Azərbaycanlılar biraz da fəxr formasında deyirlər ki, mənim Allahdan başqa qorxduğum bir şey yoxdur. Bu anlayışa fikriniz necədir? Doğrudan mı bizim cəmaat Allahdan başqa heç nədən qorxmur? Və bu Allahdan qorxmaq deyəndə nə nəzərdə tutulur ümumiyyətlə? Buyurun. Bəy, mən istəyərdim ki, Allahdan qorxmağı axıra saxlayaq. Eyb yoxdur, siz o biraz əvvələ Yəni çəkdiniz. ən Aydın populyar bu sözü məsələdir ki, eşidirik biz qorxu. Bəli. Qur'an-ı Kerim'de düz Allah'tan korkun ifadesi çok işlenir. Bununla alakalı Kur'an-ı Kerim deyir ki, Allah Teala insana şah damarından da yakındır ve o yarattıklarından en çok istediği ele insandır. Bəs necə olur ki, insan bu qədər ona yaxın olan Allahdan qorxmalıdır? Əksinə, Quranın həm zahiri, həm batini mənaları var. Mənə elə gəlir ki, Allahdan qorxmaq burada məcazi məna daşıyır. Çünki biz Allahı, belə deyək də, görmürük, eşitmürük, yalnız onun yarattıqları ilə Allahı dərk edirik. Bir də ki, Allahdan qorxmaq deyəndə niyə görə qorxmalısan? Çünki ona görə qorxmalısan ki, sən öz əməllərindən, öz vicdanından qorxmalısan. Nəinki Allahdan. Çünki sən əgər yaxşı əməl görsün, niyə görə qorxmalısan? Məsələn, tuta ki, valideyn deyir ki, sənə bir iş tapşırır. Sən onu əgər qorxundan görsün yaxşı yerlər, yoxsa belə deyək də, onu sevdiyindən.
Əlbəttə ki, sevdiyindən. Hətta belə deyək də, belə bir mən yaxşı fikir eşitmişdim. Hətta aşbazlar deyirlər ki, bir yeməyi pişirəndə, əgər onu sevgiylə bişirsin, daha dadlı olur. Nəinki qorxu hissi ilə, nəinki belə deyək də, əsəblə. Ona görə də insan öz əməllərindən qorxmalıdır. Nəinki Allah Taaladan. Əgər əməlləri yaxşı olan insan, heç vaxt Allahdan qorxmaz. Allahdan qorxu, yenə deyirəm, məcazi mənada işlənir, bəy. Mənim ehtirazım yoxdur onun məcazi və yaxud həqiqi mənada işlənməsinə. Amma mən sadəcə ondan narahatam ki, bu söz, bu ifadə bizdə su istifadə olunur. Yəni, biz görürük ki, insanlar populizm xatirinə deyir ki, mən Allahdan başqa heç nədən qorxmuram. Amma o JEK müdüründən tutmuş ən kiçik çaplı, belə deyək, polis rəisinə qədər onlardan qorxur, hətta o məşhur ifadə ilə desək, üyüdür. Və bu qorxu hissinin altında müxtəlif mərdimazarlıqlar eləyir, hüquq pozuntusuna yol verir, şərəfli insanları ləkələyir, onların üzünə durur. Yəni, bu kontekstdə mən öyrənmək istəyərdim ki, bəli, başa düşdüm. Doğrudan mı bizə o sözü deyən adamlar, doğrudan mı Allahdan qorxurlar? Yox, bəy, əksinə mən deyərdim. Allahdan qorxan adam nəinki belə deyək, polisdən, nəinki JEK müdüründən, nəinki diktatordan qorxar. Allahdan qorxan adam, yəni bunlardan qorxmaz. Onların əməllərinə baxır. Əgər Allahdan qorxmursa, yenə deyirəm, başqasından qorxacaq. Başqasından qorxacaq. Yəni bu heç də Allahdan qorxmaq deyil. Aydın məsələdir ki, bu populist deyimdir bir dənə. Allahdan başqa heç kimdən qorxmuram. Əksinə, çoxlarından qorxan bu sözü işlədir. Əgər o adam demirsə ki, mən Allahdan başqa heç kimdən qorxmuram, deyirsə, bu qorxur. Əgər demirsə, deməli qorxmur. Allah Taala da deyir ki, yalnız mənim qulum olmalısan. İndi başqasına qul olan kəs necə Allahdan qorxa bilər ki? O başqasından qorxur ki, ona qul olur da. Yəni, bu sırf populist deyim sözü ki, mən Allahdan başqa heç kimdən qorxuram. Sahib bəy, bəs biz öz ətrafımıza baxsaq, öz çevrəmizə baxsaq, bizim insanlarda nə dərəcədə realist bir hissdir, nə baxımdan? Yəni, biz bilirik ki, bizim xanımlar, qadınların çoxu müxtəlif, hətta ziyansız həşəratlardan qorxurlar. Məsələn, kərtənkələdən qorxurlar. Çərtkədən qorxurlar, nə bilim, mığmığadan qorxurlar. Sizə belə gəlmirmi ki, bizim cəmiyyətin üzvlərinin eynən bu kimi bir çox sosial-siyasi məsələlərdən də qorxuları var? Yəni, o qorxu real qorxu deyil. Bu barədə sizin fikriniz nədir? Bir hissi, özdə çox lazımlı hissi. Normal adamda qorxu hissi olmalıdır. Yəni, belə deyək də, qorxu hissi olmasa insan özün tez-tez təhlükəyə atar, onu hiss eləməz. Ancaq bu qorxu hissi başqa hissilər kimi cilalanmalıdır. Belə dərinə gedəndə, məsələn, belə deyək də, yanında təsadüfən bir əransı, bir bomba partlasa, nəsə bir güclü bir səs olsa, özünlə asılı olmayaraq diskinəcəksən. Bəli, instiktiv bir şeydir, bəli, bəli. Bəli, instiktiv bir şeydir. Yenə kərtənkələdən qorxmaq, ilandan qorxmaq da həmin bir hissilərdən biridir. Mən, məsələn, həyatımda çox qorxular olub, yəni ancaq mən bu qorxunu üstələyə bilmişəm. Məsələn, özünüz qeyd elədiniz ki, mən müharibədə iştirak eləmişəm. Bəli. Birinci dəfə səngərə gedəndə, mən elə bildim, məndən qorxmaz adam yoxdur da. Başımın üstündən erməni güllələrinin səsini eşidəndə, bəy, mən səngərə iməkliyə getdim. Yəni, hətta avtomata gücüm çatmadı. O tərəfə qorxu hissi keçirdim. Ancaq bu qorxu hissini özümdə, belə deyək də, açladım. Gördüm ki, hətta müharibədən qaydandan sonra mən müharibəsiz yaşaya bilmədim. Yəni, gördüm ki, bu qorxu hissini də necə, yəni, üstələmək olar. Saad bəy, bir dəqiqə üzr istəyirəm. Burada, məsələn, Əfqan bəy bizə yazıb ki,
Mən həbs olmaqdan qorxuram. Siz də kifayət qədər həbs olmuş adamsınız, siyasi həbslər görmüş adamsınız. Məsələn, mən sizin ilk həbsə 2005-ci ildən şahidəm. Ondan əvvələ, çünki yaşım çatmayıb xalq hərəkət dövründə iştirak eləməyə, amma 2005-dən bəri bilirəm ki, vaxtaşırı siz həbs olursunuz. Bu həbs nə qədər qorxulu bir şeydir və yəni nə, hara qədər bundan ehtiyatlanmaq lazımdır? Və o və bu siyasi fəaliyyətdə, ictimai siyasi fəaliyyətdə qorxuları dəf eləməkdən ötürü, insanın canından atmaqdan ötürü hansısa bildiyiniz bir təcrübə, resept varmı? Yəni biz qəbul elədik ki, sən də, mən də qorxu hissi ayıbsı deyil. Yəni bu bizim fitrətimizdə var. İnsan qorxa bilər. Amma şuurlu insan, ali beyin fəaliyyəti ilə məşğul olan insan yetişdikcə, inkişaf elətdikcə lazımdır ki, bəzi şey, bəzi qorxuları beynindən atsın. Buyurun. Bəli. Deməli, bəy, qorxu deməzdim. İndi mən özümü başıma gələnlərdən deyirəm. Düzdür, biraz həyəcan olur. Məhkəmənin hökmünə qədər, kameraya gedib, birinci dəfə daha çox bu hiss olunur. Kameraya gedib düşənə qədər, qoy bəri başdan deyim, Allah heç kəsi ora salmasın. Şərəf üstündə, oğurluq, başqa üstündə. O vaxta qədər ki, bəy, kamera ki örtülür, onun dəmir qapıları, cəftəsi, o səs çıxardır, şaqqılır, və salam. Sən həyatınla barışırsan. Bəli. Yəni, rizan, məsələn, özünlə təşbə-təşqalırsan. Qalıqdır. Bəli, yəni qorxu psixoloji bir həddir. Hətta siz fikir verin, ömürlük belə həbsə məhkum olanlar necə yaşayır? Onda onlar yaşamasın da, elə kameraya düşən kimi elə onların ürəyi partlasın. Deməli, insan neynir? Psixoloji cəhətdən özün hazırlayır. Amma bu kifayət qədər ümumi sözdür də, Sahib bəy, bu kifayət qədər ümumi sözdür. Bax, məsələn, nə demək olar ki, söhbət tək həbsdən getmir. İnsanların onsuz hamısı siyasi fəaliyyətlə məşğul olur. Amma ictimai həyatda da qorxaq adamlarımız var axı. Məsələn, insanlar var, biz tanıyırıq, sən də, mən də. Heç bir siyasi iddiası yoxdur, siyasi fəaliyyəti yoxdur. Amma bu adam panika içindədir ki, deyir, mənim telefonuma qulaq asırlar. KKB məni dinləyir, hökumət məni dinləyir. Bu, gərəksiz bir xoftur da. Yəni, bu, özünü qoruma da deyir. Artıq o insan dərk eləməlidir ki, bu qədər qorxu içərisində yaşamaq onun ömrün çürüdür. O qədər stres, gərginlik bunu məhv eləyir. Yəni, bu janrda deyirdim ki, nə kimi, məsələn, yaşınız, təcrübənizdən çıxış eləyərək, nə kimi tövsiyə vermək olar konkret? Bəli, bəli, çox düz deyirsiniz. Ətrafımızda elə adamlar çoxdur. Yəqin ki, hamımıza rast gəlib. Düz deyirsiniz, düz vurğuladınız ki, onların həyatları da demək olar ki, çox, belə deyək də, acınacaqlıdır. Çünki onlar özləri həmin özlərinə qalib gələ bilmir. Yəni, öz qorxu hisslərinə qalib gələ bilmir. Mən belə başa düşürəm ki, bu təcrübəsizlikdən irəli gəlir, bəy. Onların başına hər hansı bir, o qorxduğu bir əhvalat gəlsə, tutaq ki, bir hadisə gəlsə, onlar indi əksəriyyəti də olmasa, böyük əksəriyyəti, hamısı da olmasa böyük əksəriyyəti o qorxu hissinin, belə deyək də, boş şey olduğunu anlayarlar. Bu, məylə gəlir ki, sözlə yox, başına gəlməklə. Mən onu nə qədər aşılasam da, neynəsəm də, o bircə dəfə o anı yaşasa, belə deyək də, 98% adam o hissi belə deyək, üstələyə bilər. Yəni, o qorxu hissini canından çıxarda bilər. Yeri gəlmişəm, qoy mən, niyə görə bu qorxu hissini müzakirə eləmədim? Buyurun. Deməli, 5-6 gün bundan qabaq bir jurnalist xanım canlı efirə çıxmışdı. Mən də təsadüfən baxdım. Yaxşı bir kəlam işlətdi ki, İnsanlar, yaxşı insanların, aurası müsbət olan insanların ətrafında olanda ondan yaxşı enerji alır, özün, belə deyək də, yaxşı hiss edir. Doğrudan da mən bu fikirlə razıyam. Ancaq onun arxasında, belə deyək, Heydər Əliyevin şəkili vardı. Mən yazdım ki, xanım, bəs o, belə deyək, şəkildən də o hissləri almaq olarmı? Xanım əvvəl başa düşmədi. Sonra yəni, müsbət hissləri nəzərdə tutdunuz siz. Hə, müsbət ya mənfi bir, nəsə bir ondan götürmək olarmı? Yəni, insanın o fotosundan. Bəli. Dedim, xanım, sizin o foto şəkiliniz məcburlədi ki, mən bu sualı sizə verim. Xanım başa düşdü, başladı Heydər Əliyevi tərifləməyə. Bəli, mən ona...
ən çox vurğuladığı insanların ondan qorxmağın vurğuladı ki, hamı ondan qorxurdu, zəhmli idi, məmurlar əlini tərpədə bilmirdi. Yəni ki, mən ondan beynimə belə bir fikir gəldi ki, mən qorxu barədə öz fikirlərimi çatdırım. İndi bax, gördük də, yəni təcrübə həyat göstərdi ki, doğrudan da qorxu ilə cəmiyyəti islah eləmək olmaz. Cavid, çox maraqlı bir nöqtəyə gəldi, çıxartdı söhbəti. Bəlkə də sizin sözü kəsirəmsə, özür istəyirəm, yadımdan çıxmamaqdan ötürü. Bunun biz mütləq vurğulamalıyıq ki, çox təəssüf ki, bu gün də bizim cəmiyyətdə, baxmayaraq ki, bizim cəmiyyət əsrlər də az qala qorxu hissi altında, ancaq qorxu ilə idarə olunur. Amma bu gün də bəzi adamlar deyir ki, daha çox qorxunun həsrətindədirlər. Deyirlər ki, məmurlar qorxmur, insanlar qorxmur, qorxulu bir rəhbər olmalıdır. Adam yiyən, adamları ət maşınına atıb çəkən bir rəhbər obrazı lazımdır. Hesab edir ki, elə bir rəhbər olmalıdır ki, hamı ondan qorxmalıdır. Yəni, bu çox geridə qalmış təfəkkürdür. Siz təsəvvür eləyə bilirsinizmi ki, Fransada insanlar deyir ki, Macron çox qorxulu, yəni Prezident Macron çox qorxulu rəhbərdir. Və yaxud da Angela Merkel haqqında deyirlər ki, çox əzazil adamdır. Yəni, onun gözlərinə baxanda adam qorxusundan ayaqları əsir. Və yaxud da digər rəhbərləri. Yəni, bu qorxu hissi ilə ölkəni idarə eləmək, cəmiyyəti sahmana salmaq çox köhnə fikirdir. Qanunun aliliyi təmin olunmalıdır. Qanunun aliliyi təmin olunmalıdır. Hər kəs qanun qarşısında cavabdeh olmalıdır. Kiminsə qorxusu, hirsi, hikkəsi, emosiyaları cəmiyyətin idarə edilməsində rol oynamamalıdır. Və çox təəssüf ki, bizim insanların beynin bu şəkildə çox pozublar. Siz də o məqama çox yaxşı toxundunuz. Buyurun. Çox eşidirik ki, məsələn, deyirlər ki, bizə dəmir əl lazımdır, güclü qorxulu insan lazımdır. Əksinə bəy, birinci növbədə qanunlardan qorxmaq lazımdır. Məsələn, götürək bir dənə tutaq ki, svetoforu. Sürücüdür, svetoforu qırmızı işıqda bir dəfə keçir, iki dəfə keçir, üçüncü dəfə nə olmalıdır? Hökmən bir qəzaya düçar olmalıdır. Yəni, bu qanuna hörmət eləməlidir. O qanunu pozmamağa, yəni əvvəl o qanundan qorxmalıdır ki, qırmızı işıqda keçmək olmaz. Ondan sonra o qorxu çəkilməlidir, hörmət, yəni qanuna hörmət. İndi də bizdə diktatordan qorxu yox, bizdə qanunlara hörmət. Yəni, əvvəlcə qanunlardan qorxmaq, onun ardıcıl nə gəlir, qanunlara hörmət eləmək. Bəli, hamıya eyni dərəcədə qanun şamil olsa, deməli, bizdə insanlar başa düşər ki, yox, qorxu ilə heç cür islah eləmək olmaz. Götürək tutaq ki, bir dənə əzazil ata. Uşağın döyür, necə olar bu? Yəni, uşaqda ona qarşı nəinki hörmət yaranar, nəinki o istədiyindən çəkilər, əks proses gedər, hər şeyə nifrət, uşaq elədiyin 2 qat, 3 qat artıq eləyər. Məsələn, Allah ölənlərimizin hamısına rəhmət eləsin. Mənim atam mənə bir dənə çırtma da vurmayıb. Ancaq mən ondan belə deyə də uşaq vaxtı deyə qorxudu da. Niyə qorxurdum? Əksinə ondan qorxmurdum. Mən elədiyim əməllərdən qorxurdum ki, indi atam bu biləcək, atam da ki, belə deyə də məyus olacaq, bu artıq məndə qorxu hissi yaradırdı. Deməli, bu qorxu hissidir də, bu axırda nəyə gəlir? Axırda hörmət hissi, yəni vicdanın qarşısında, belə deyək də, hesabat vermək hissi. Məsələn, götürək təbiət qanunları. Məsələn, indi qışdır da, biz heç vaxt, məsələn, yay paltarı giyə bilmərik. Özümüzdən asılı olmayaraq, Allahın qanununa tabi oluruq. Yayda, məsələn, qış paltarı giyə bilmərik və ilax. Yəni, insan bu qorxu hissin keçirməlidir. Məsələn, bir hadisəndə deyim, uşaq vaxtı mən itdən qorxmuşdum. İndi bu, siz vurguladınız ki, mən Məşəd və Kərbəla ziyarətlərinə tək piyada gedmişəm. Məsələ də mənə itlər əvvəlcə hücum elədi. Ondan sonra mən itlərlə belə deyək də, çox mücadilədən sonra hətta öyrəşdim. Mən istədim ki, itlər mənə hücum eləsin. Baxdılar, gördülər ki, mən ondan qorxmuram. Hürüb çıxıb gedirdilər. Mən də uzaqdan itləri görürdüm ki, qoy onlar gəlsinlər. Mən bunlarla biraz əylənim. Deməyim odur ki, insan
özündə qorxu hissinə qalib gəlməyə açılamasa, insandan yox. Tutaq ki, heyvandan sən qorxsan, heyvan onu hiss edir ki, sən ondan qorxursan və gəlir üstünə. İnsan da belədir. Sənə bir dəfə hücum elədilər, tutaq ki, həbs elədilər və yaxud da onların sözündən qorxdun, nə isə əməlində geri çəkildin, iki addım gələcəklər. Üç addım gələcəklər və sən nəhayət onlardan asılı vəziyyətə düşəcəksən. Çox doğru. Yəni, sənin bu fikri ilə bağlı bizim burada Qulu Məmmədov yazıb. Demək olar ki, sizin fikirləriniz üst-üstə düşdü. Qulu bəy psixoloqların rəyini bizlə bölüşüb ki, bildirir ki, psixoloqlar tövsiyə edir ki, qorxunun üstünə getmək lazımdır, nəinki ondan qaçmaq lazımdır. Bu da çox doğru yanaşmadır. Qorxunun kökündə birinci mən özüm üçün müəyyən eləmişəm ki, bilməməzlik durur. Təhlükəni bilməmək, o qorxduğun şeyi tanımamaq. O baxımdan mən, nə bilim, bizim söz, insanlara məsləhət vermək həddimiz deyil. Amma danışdıqlarımız kiminsə ağılına batırsa, onlara məsləhət görərdim ki, qorxduqları şeyi öyrənməyə çalışsınlar və bayaq Qulu bəyin də dediyi kimi, siz də dediniz, problemin qorxduğu şeyin, bəli, qorxunun üstünə getmək lazımdır. Bu qədər, Sahib bəy. Axırda sözünüz varsa, siz də sözü deyim. Xudahafiz, təşək. Bəy, qoy mən bir dənə də məsləhət verim. Buyurun. Deməli, qorxudan çox xəstəliklər yarana bilər. Sarılıq xəstəliyidir, əsəb xəstəliyidir, bütün xəstəliklər. Ona görə də insan çalışmalıdır ki, qorxunun üstünə getsin. Mən məsləhətim bu qədər. Dinləyicilərə də təşəkkür edirəm. Sizə də təşəkkür edirəm. Birinci dəfə, deməli, mən bu canlı yayımı... Mənim də birinci əl işimdir. Ümid eləyirəm ki, bizi izləyənlər bu ara sıra baş verən xətaları, bax, burada yazırlar, səs problemi olur, görüntü problemi olur. Üzr istəyirəm, hamıya təşəkkür edirəm, əziz dostlar. Çalışacaq bugündən sonra elə sizlərlə, başqa dostlarımızla bizi maraqlandıran müxtəlif mövzular barədə belə həmsöhbət olaq. Bir daha gecəniz xeyrə qalsın, bir daha bayramlarınız mübarək olsun. Minnətdarım, çox sağ olun.